Əxlaq alimləri tövsiyə edirlər bir adam şəhvətinin qabağını almaq üçün deyirlər oruç tutkinən. Qəzəbin qabağını almaq üçün deyirlər oruç tut. Birdən sual verərsən ki, necə olur ki, adam oruç tutanda bəzən əsəbi olur. Bu sözü demək olar. Amma başa düşmək lazımdır ki, əsəb başqa şeydir, qəzəb başqa şeydir. Əsəb mümkündür ki, insan gəlir, bir hal gəlir insana, əsir, coşur, filan, filan belə, o da gəlir, keçir. Qəzəb lazım deyil ki, insan hələ əssin, coşsun. Qəzəb belə bir xasiyyətdir, belə bir mənfi xüsusiyyətdir ki, insanı zalim eləyər, insanı amansız eləyər, insanı rəhimsiz eləyər. Zalimlərin həyat tərzinə fikir versin, cəmiyyətin, insanların, qanın içən adamların həyat tərzinə fikir versin, özlərini belə aparırlar ki, belə bir aristokrat həyat tərzini maaş elətdirirlər ki, nə bilim, lazım olanda parka gedirlər, dincəlirlər, nə bilim, otun üstündə o şey oynayırlar, belə də belə bir həyat tərzi keçirdirlər, amma gördükləri işə çevrilib baxanda görürsən ki, nə qədər günahsız insanların qanını tökürlər əslində, amma özlərini belə aparırlar ki, güya bunlardan da uyanası yoxdur. Bu qəzəb tamam başqa bir şeydir. Qəzəbin verdiyi nəticə, verdiyi fəsad daha ağırdır. Nəinki şəhvətin verdiyi fəsad və nəticə. Şəhvətin verdiyi fəsad nəticədən bir pozğun əmələ gələr. Fərqi yoxdur, kişiyə qadın. Amma qəzəbin verdiyi fəsaddan insanların qatili əmələ gəlir. Səddam Hüseynlər əmələ gəlir, Hitlərlər əmələ gəlir və s. və s. və s. Qutdurub, əgər tərəziyə qoysun, bu daha ağırdır. Deməli, əsəb bir başqa şeydir. Əsəbdir, hindi insanın başı loğlu olur, gəlir, hirislənər, filan gələr, keçər, gedər, sonra peşmalar. Əsəblə qəzəbi bir-birinə qarışdırmıyor.